Salamlayıram hər bir kəsi. Bu gün nəri iş üsullarını izah edəcəyəm. E, elə birinci başlayırıq bibə iş üsulumuzdan. 4 sözdən ibarət olmağına baxmayaraq cədvəl üzrə 3 hissəyə ayrılır. Bilirəm. İstəyirəm biləm və öyrəndim ə köhnə biliklərlə yeni biliklər arasında əlaqə yaradır. Diaqnostik qiymətləndirmə vasitəsidir. Ümumiyyətlə kağız üzərində yazılan ə, iş üsulları, diaqnostik qiymətləndirmə işi usulu kimi götürülə bilər, vasitəsi kimi götürülə bilər. Şagirdlərə imkan verir ki, onlar refleksiya edə bilsinlər. Və deyim ki, bu böyük işi usulu həmçinin motivasiya yaratmaq çündə idealdır. Keçik zigzak iş usulumuza, zigzak iş usulunu əsasən bu cür yadda saxlayırlar. Böyük mətnin qısa müddət ərzində öyrənilməsi, mənimsənilməsi. Bunu testlərin dili ilə desək, testlərdə yazılır. Fikrin lakonik ifadə edilməsi. Bilin ki, bu iş usullarından biri də zigzakdır. Zigzakda əsasən şagirdlər qruplara bölünür. Ekspert qruplar olur və iştirakçı qruplar olur demək birdən 9-a qədər saymaqla yeni qruplar yaradılırlar. Zigzağın əsas xüsusiyyəti budur ki, iri həcimlə, böyük həcimlə mətnlərin qısa müddət ərzində şagird tərəfindən mənimsənilməsi. Beynin həmləsi, beynəmləsi motivasiya üçün ideal bir üsul hesab olunur. Çünki beyin anavəsi nə deməkdir? Müəllim hər hansı bir sualı verir, hər kəs, hər bir şagird öz ideyasını, öz fikrini burada əsaslandırır, yəni bildirir. İlk olaraq anlaşlarını bildirir. 2-ci addı beynəmləsinin ağlı hücumdur. Daha sonra gəlir karusel iş üsulumuz. Karusel iş üsulunu yadda saxlayın. E, burada əməkdaşlıq olur, burada yoldaş qiymətləndirməsi olur e, və karusel iş üsulu bənzəyir dəyirmi masa iş üsuluna. Əgər görürsüzsə ki, variantlarda karusel iş üsulu yoxdur, dəyirmi masa verilibsə, elə dəyirmi masa variantını da götürməlisiz. E, burada da istifadə olunan ağ iri vərəqlər olur. Bunlar da adlanır vatman kağızları. Elə Batman kağızları görən kimi çox vaxt karusel götürürlər. Və ıı, dairəvi bir formada vərəqin bir şagirddən digərlərinə ötürüb dairə formasını almasına görə karusel deyirlər. Daha sonra gəlir klaster. Klaster isə şaxhaləndirmə deməkdir. Elə adından göründüyü kimi bir mövzunun digər sözlərlə şaxhalanmasıdır, budaqlanmasıdır. Məsələn, vətən mözusundan milli qəhrəmanlara, Azərbaycan dövlətinə, prezidentinə görürsüz nə qədər şaxhalanma baş verdi. Ə, bir açar sözlə şaxhalanma baş verir. Bu da olur bizim klaster iş üsulumuz proqnozlaşdırma. Bunu sadəcə belə yadda saxlayın. Əsərin, hekayənin hər hansı bir mətninin adi sözlərlə tamamlayırsınızsa, bu olacaq proqnozlaşdırma. Yox, əgər şeirlərlə tamamlayırsınızsa, bu zaman olacaq ə, poetik cığır işi üsulumuz. Ə, və bildirim ki, sizə proqnozlaşdırma təxəyyülə əsaslanan iş üsuludur. Bunu da yadda saxlayın. Debat işi üsulu, debat ə, bir nəfərin arasında baş vermir, fərdi olmur. Mütləq ən azı 2 nəfər olmalıdır və qaydası da belədir ki, 2 nəfərin 3-cü tərəfi inandırması. Debat zamanı hər kəs öz fikrini söyləyir, hər kəs öz fikrini əsaslandırmağa və nəticə çıxarmağa çalışır. Debat işi sulu, həmçinin müzakirə işi sulu kimi də götürülə bilər. Aksion işi suçu əsasən ibtidai siniflərdə istifadə olunur, tətbiq olunur və bildirim ki, burada dinləyib anlama vacibdir. Ə, təkrar söz işlətmək olmaz və sonuncu deyən qazanır. Əsasən aksion işi yolu üçün deyim ki, hər hansısa bir əşyanın məsələn xüsusiyyəti, dadı, qoxusu bu səbəbdən də ibtidai siniflər üçün bu işi yolu ideal sayılır. Daha sonra isə gəlir simulyasiya işi yolumuz. Şagird öz özünü oynaması. Yadda saxlayın, simulyasiya insanın, şagirdin özü özünü oynaması deməkdir. Məsələn Ə evində yanğın çıxarsa sən bu zaman nə edərsən? Bu özünü oynayacaq ki, mən nə edərəm, hansı hissləri keçirdərəm? Bu olacaq simulyasiya. Amma təlim simulyasiyası müəllim və şagirdin yer dəyişməsi deməkdir. Yəni ə, şagird müəllim yerinə keçərək, öyrədərək öyrənir. Bax bu deməkdir. Və gəlir rolulu oyun. Rolu oyun isə hər hansısa obrazı, şəxsiyyəti təqlid etməkdir. E, yəni belə deyək, kiminsə roluna, obrazına girməkdir. Bu da olur rolulu oyun iş üsulumuz, həmçinin də kinestetik e, təlimə aid olanlardır. Bax bu simulyasiyadır, təlim simulyasiyasıdır, rolulu oyundur. Bunlar aid olur kinestetik təlim modelimizə. Mən kiməm? E, Burda da mən kiməm? Şagird alına seçilmiş bir şəxsiyyətin adı yazılır vərəqdə və o şagirdlərdən soruşur, mən yazıçıyam mı? Mən şairəmmi? E, mən biologam mı? <coughs> Mənim belə bir adda əsərim varmı? Bu olur mən kiməm iş üsulumuz. Obrazlar xəritəsi obrazın sadə e, sadə bir rəsmi qoyulur və ona aid olan sualları əks etdirən qrafik orqanayzerdir. Bu nə deməkdir? Yəni hər hansı bir şəkil qoyulur, başlayırıq ona uyğun məlumatları söyləməyə tap görüm iş üsulu. Özünüz də görürsüz yazmışam burda. Kinestetik və linqvistik intellekti olan şagirdləri dərsə cəlb etmək üçün ideal üsuldur. Çünki burada jest və mimikalardan istifadə olunur. Yəni sözlərdən istifadə etmədən jest və mimikalardan istifadə edərək anlaşığı düzgün ifadə etmək, sanki bir pantomima kimi. Yalnız jest və mimika sözlərdən istifadə olunmur. Fray modeli. Fray işvəraqları bir konsepsiya tərifi verilən xüsusiyyətini sadə nümunələr göstərməklə və ya qeyri-nümunələr göstərməklə aparılır. Fray modeli 4 hissəyə bölünür vərəq və orada əşyanın adı, şəxsiyyətin adı, əlaməti, feilləri və sonda ümumiləşdirməklə yekunlaşdırılır. Venn diaqramı. <coughs> Venn diaqramımız Əslində onun elə qaydası da belədir ki, oxşar və fərqli cəhətləri müəyyən edilməsi. Əsasən riyaziyyat elmində istifadə olunur. <coughs> və <coughs> və bildirim ki, səm Venn diaqramının ikinci adı Euler Venn diaqramı da deyilir. O, oxşar və fərqli cəhətləri müəlləşdirmək üçün istifadə olunur. O, əsasən ortaq cəhətləri də müəlləşdirir testlərdə. Hər birinə aid olan fərqli cəhətləri də müəlləşdirir. Anlaşın çıxarılması, məsələn belə deyək də, biz nə deyirik? Kitab, dəftər, xətqiş, ruçka, yəni daha doğrusu qələm, üzr istəyirəm, və yaxud deyək ki, pozan, qələmiy olan, demək ki, bunların ümumi anlaşı nə olacaq? Məktəb ləvazimatları. Yəni sözləri soruşaraq və onların ümumi xüsusiyyətlərinin ortaq nöqtəsi tapılırsa, bu olur anlaşın çıxarılması. Mən sadə halda bir misal çəkdim. Sinektika, yadda saxlayın, sinektika yunancadan müxtəlif cinsli elementlərin birləşməsi deməkdir. Burada bir tərəf problemi irəli sürür, digər tərəf problemin həll yollarını irəli sürür və həmçində müzakirə üsuludur. Yenə yadda saxlayım bunu. Ta sonra deyək ki, sync vein beşlik deməkdir ə nəyə görə beşlik deməkdir? Çünki beş sətirdən ibarət olur. Burada nə edirik? Hər hansısa bir şəxsiyyətin, hər hansısa bir əşyanın, mövzunun hissələrə bölürük və onun xüsusi bacarıqlarını, xüsusi məlumatlarını vurğulayırıq. Məsələn, bir isim, 4 dənəlik, 4 sözdən ibarət cümlə, 3 sifət, 4 fel və sonda da yenə bir dənə ümumi ad verilir. 3 2 1 3 2 1 refleksiya mərhələsi üçün istifadə olunan üsullardan da həmçinin refleksiya mərhələsində 3 2 1 çıxış bileti istifadə olunur nəyə görə? Şagirdin özü özünü qiymətləndirməsi üçün. Burada da bilirik, hər hansısa bir mövzunu keçmişiksə, oradan 3 dənə məlumat, yadımızda qalan 3 məlumat. Bizə həmin mövzuda maraqlı olan 2 məqam və hələ də bizimki sual altında qalan 1 dənə sual qeyd edirik gəcək. Kimən halada bunu bilmirəm. Bulumun kubu, 600lü kub hazırlanır, müəllim tərəfindən başladılır, 3 addım üzrə həyata keçirilir. Nəyə görə bu kub hazırlanır? Kubun hər bir tərəfinə suallar yazılır və sonda isə atılır. Bu da olur 3 addım üzrə keçirilir. Əsasən kub müəllim tərəfindən başladılır. Qərarlar ağacı, qərarlar ağacı müəllim tərəfindən problem qoyulur, şagirdlər tərəfindən problemin səmərəli yolları axtarılır. Ən səmərəli yol seçən ıı, qalib sayılır. Qar topası iş üsulu iş formaları ilə sıx əlaqəlidir. Bax bunu yadda saxlayın. Birinci bir nəfər başlayır, daha sonra cütlərlə, sonra qruplarla və bütün siniflə tapşırığın həlli aparılır. İnsident üzərində case study deyirik. Həyatda hadisələr üzərində problem həll etmək, şagirdləri real həyata hazırlama üsuludur. Yəni öyrəndiklərini həyatda tətbiq etməyə və yaxud da hər hansı bir problemlə qarşılaşdıqda onu necə həll etməyi şagirdlərə öyrədən iş usulu insident üzərində işdir. <coughs> Dairə üzrə hərəkət Burada dairə üzrə hərəkət qurulur və şagirdlərə bir top verilir. Biri sualın cavabını verib digərinə atır topu və qarşıdakı cavablandırır. Top isə bütün dairəni gəzir. Yəni suala cavab verdikcə topu da bir-birlərinə atırlar. Əsasən bu da ilə dairə üzrə hərəkət ibtidai sinifdə tətbiq olunur. Bingo işi yolu. Damalı iş vərəqi və fənnin spesifikasına uyğun müvafiq anlaşların yer aldığı siyahı lazımdır. Siyahı verilir. 6 sözü seçib iş vərəqində xanalara doldururlar. Müəllim isə özü istədiyi sözlərdən deyərək şagirdlərə yönəldir. Şagirdlərinin isə əsas rolu odur ki, müəllimin dediyi söz bizim yazdığımız xanalarda varmı ya yox. Əgər varsa, əlbəttə ki, sonunda bingo deyən, həmin sözləri bitirən bingo deyir və qazanır. Mosaika işi üsulumuz hər bir qrupa tapşırıq verilir, bir bucır aparılır, bir də hər bir qrupun ayrı-ayrı üzvlərinə tapşırıq verilir. Hər iki alda cavab taparaq həll olunur, yəni sonda müzakirə təşkil ıı, oluna bilər. Fırlanan rəvhə interaktiv və hərəkətli üsuldur. Sinif otağının hər künclərinə kağız lövhələr yapışdırılır. Hər birinin üzərinə keçirilən dərslərlə bağlı maraqlı suallar yazılır. Saat əqrəbi istiqamətində lövhədə həmin suallar cavablandırılır. Yəni sanki saat əqrəbi üzərində şagirdlər bir-bir gəlib həmin suallara cavab verirlər. Əsasən çox istifadə olunan üsul deyil. Öz tayını tap, müəllim bir-birinə uyğun gələn kartlar hazırlayır. Adından göründüyü kimi bir kartı tapırsan və onun ə, tayını tapırsan. Yəni ona uyğun olanını tapıb tamamlayırsan. Çox vaxt elə öz tayını tap iş üsulu da ibtidai siniflərdə istifadə olunur. Bayaq dediyimiz karusel iş üsulunun ikinci versiyası dəyirmi masa. Şagirdlərin vərəqdə cavablarını qeyd edərək digər yoldaşların ətrürülməsi ilə baş tutur. Əşyaların qeyri-adi istifadəsi, sanki bunu burada həmçinin də əşyaların qeyri-adi istifadəsi yaradıcı təfəkkürümüzə əsaslanır. Bunu yadda saxlayın. Və bildirim sizə ki, müəllim məsələn adi bir qələm qoysa ki, bu qələmi başqa cür necə istifadə edərsən? Biz çox vaxt qələmi bir yazmaq üçün istifadə edirik, bir də broşka kimi saçımıza taxaraq istifadə edirik. Bu oldu məsələn bir əşyanın qeyri-üçür istifadəsi. Aha, və ya xo stakan içdiyimiz, çay içdiyimiz stekanı bir ruçka qabı kimi, qələm qabı kimi istifadə edə bilərik. Akvarium üsulu sanki bir iri dairə qurulur, olur akvarium, içindəki balaca dairə isə balıqları əks ettirir. Diskussiya aparmaq üsuludur. Şagirdlərdən birinci dairə qurulur, sonra içərisində dairədə əyləşirlər, yəni balıqları əks ettirirlər. İçərədəki dairə problemləri müşahidə, edir, müzakirə edir. Kənardakı dairə akvarium rolunu oynayırsa, həmin problemləri, cavabları müşahidə edir. Ənsert iş üsulu sonuncu iş üsulumuzdur. İşarələr sistemidir. Qeyd etmə üsuludur. Yəni müəllim kitab üzərində şagirdə qeyd etməni öyrədir. Sənin üçün qaranlıq qaldıqda hansı işarəni qoyursan, sələ tam aydın olduqda hansı işarəni qoyursan və düzgün cavab verdikdə hansı işarələri qoyursan. Demək bu şagird müəllimin şagirdə kitab üzərində qeyd etməni öyrətməsidir. Yəni şagirdin kitabı oxuyaraq işarələrlə əməliyyat aparması iş üsulludur. Bugünlük bu qədər iş üsullarımızın izahını verdik. Çalışdım ki qısa verim videomuz da çatsın. İzlədiyiniz üçün təşəkkürlər. Abunə olmağı unutmayın.